Pensilvanyanın ən böyük və Amerikanın da ən görülməli şəhərlərindən biridir Filadelfiya. New York və paytaxt Vaşinqtonun ortasında yerləşir. 90-cı illərdə Sovetlərin dağılması ilə birlikdə köhnə əsirdən olan imigrantların ayaqlaşdığı şəhərlərdəndir. Bizimkilər də ilk dəfə 90-cı illərin sonlarından etibarən qısa adı ilə Filiyə üz tutmağa başlayıblar. Əgər 2000-lərin əvvəllərində buradakı azərbaycanlıların sayı toplamda 10-15 nəfəri keçmirdisə, hazırda 250-dən çox azərbaycanlının yaşadığını deyirlər ki, onlar da icma halında ilin bəzi günlərində, daha çox 31 dekabr, Novruz bayramı və müstəqillik günlərində bir araya gəlirlər. 18 ildir Filadelfiya sakin olan Rövşən Səfərov danışır ki, fəaliyyət sadəcə bunlardan ibarət deyil. Filadelfiya mərkəzində olan Parkway deyik. Parkway Avenue və Benjamin Parkway sayılır. Demək ki, bu art müzeyimlə şəhər göbəyinin arasında yerləşən diagonal, yeganə diagonal küçəsi olan Filadelfiyanın məşhur prospekti də demək olar, ona bulvarı da demək olar. Və burada dünyanın hər bir ölkəsinin bayraqları asılıb. Demək olar ki, hər bir ölkəsinin, bir iki ölkə də xaric və Azərbaycan da əfsuslar olsun ki, o ölkələr içində daxildir. Və demək olar ki, artıq 10 ildən çoxdur ki, ərizələr hər il gedir, imzalar gedir. Amma əfsuslar olsun ki, hələ də bayrağını çıxardıb oradan astıra bilmirik öz bayrağımızı. Dedikləri cavab da şəhər bələdiyyəsinin nə olur ki, icra hakimiyyəti olur artıq. Yer yoxdur. Bulvarda yer qalmayıb. Ona görə də ara küçələrdən birində yer ayarlayıb, cəldib, 1-2 ilə bizim bayrağımızı qaldıracaqlar və hələ də gözləyirik. Xərçənd keçən il yayda Azərbaycanın Dünya Həmrəlliyi Günlə əlaqəli Azərbaycanın bayrağı qaldırıldı, yüksəltildi bir dəfə. Amma söz aldıq sadəcə ki, bizim bayrağımız burada çox bir qısa bir zamanda asılacaq. Yayda gün ayırdılar elə bir Azərbaycan üçün. Bu keçdiyimiz yay iyun ayında idi deyəsən. Burada təntənəli şəkildə Azərbaycan təqdim edildi. Azərbaycan haqqında sözlər deyildi. Musiqilər çalındı, rəqslər oynanıldı. Və buranın şəhərin qavrnırı söz verdi ki, Azərbaycanın da bayrağı qısa bir zamanda burada yer tutacaq. Əsas bu mərkəzdə olmasa da ara küçələrinin birində yerləşdiriləcək. Burada təxminən bir 150-180 ölkənin bayraqları var. Azərbaycan bayraqları isə bu bayrağı bu ara küçənin birinə yerləşdirilməlidir. Buradan ayrılan ara küçələr var. Orada yerləşdiriləcək. Amma başdan başa götürəndə bütün hamısını 150-yə yaxın bayraqlar asılıb. Amma cəddə özü qısa olduğuna görə yəqin ki, və ya artıq dirəklərmi azdır. Bütün ölkələrin bayraqları, bütün dünyanın ölkələrinin bayraqları yerləşdirilməsi mümkün deyil. Filadelfiyanın Art Müzeyi Amerikanın və dünyanın tanınmış muzeylərindən biri sayılır və şəhərin mərkəzi ilə muzey arasındakı əsas küçə Parkway-da yerləşən qarşı-qarşıya olan muzeyin özünün içində Azərbaycanın aid 2 dənə xalça var asılıb orada. Biri Şamaxı, biri də Şirvanın və başqa da Azərbaycana aid bir şey yoxdur. Amma o xalçaların özündə olması da böyük bir şeydir. Yeganə Azərbaycana aid. Muzeydə də ki, demək olar, bütün ölkələrin, dünyanın bütün ölkələrinin hər bir eksponatı gətirilib, yerləşdirilib.
Filadelfiya şəhərində Azərbaycanlı olaraq yeganə dükandır ki, dərzi dükanı. Buranı yeni açmışı 4-5 ay olar. Çox yaxşıdır, tələb var. Dərziyə ümumiyyətlə tələb var. Mən heç bilməzdim ki, Amerikada dərziyə belə bir böyük tələb olsun, belə bir qiymət verilsin. Həqiqətən, Azərbaycanda mən uzun müddət işləmişəm dərzi. Yəni, burada bu dərəcədə dərziyə qiymət, bu dərəcədə dərziyə ehtiyac olmağını heç təsəvvürümə belə gətirə bilməzdim, həqiqətən. Amma çox insanlar çox qiymət verir, çox təəccüblənirlər bizim işimizə, tez eləməyimizə, səliqəli eləməyimizə. Yəni, çox təəccüblənirlər, çox maraqlanırlar. Onlar üçün elə bir dərzilik bizim, yəni biz Azərbaycanda bu sistemlə işləmişik uzun bir illər. Amma burada onlar üçün elə bir yenilik bir şeydir. Yəni belə sürət olaraq yenilikdir onlar üçün. Biz də təəccüblənirik ki, yəni biz də Azərbaycanda sürət elə bir təəccüblü bir şey deyil. Amma Amerikada həqiqətən maraqlıdır. İki il yarımdır konkret Filadelfiyada bu dərziliyə başlamışam. Əvvəl bir başqa insanların yanında işləyirdim dərzi olaraq. Sonra gördüm ki, elə öz işimi özüm də apara bilərəm. Dedim, niyə də özüm açmayayım öz işimi, öz sənətimi burada özüm də təbliğ eləməyim. Elə də yaxşı da alındı, çox belə rahat da alındı, rahat qəbul elədilər. Özümə də çox belə ləzzət elədi, həqiqətən. Birinci biz açdıq King of Prussia-da. King of Prussia Amerikanın ən böyük mollarından biridir. Biz orada açdıq. Çox balaca bir yerimiz var King of Prussia-da. Orada 2-3 ilə yaxındır, orada fəaliyyət göstəririk. Çox razıyıq, bizdən də çox razıdırlar. Bütün brend dükanlar özləri də bizə müştəri göndərir, özləri bizi dəvət eləyir. Özləri bizi ilə çox əlaqə saxlayır işləmək üçün, çox istəyirlər, bütün brendlər. Franklin King of Prussia belə bir moldur ki, orada olmayan brend yoxdur, bütün brendlər var. Onlarla da biz işləyirik, çox razıdırlar, biz də çox razıyıq. Yəni, bizə də yəni qiymət verməyinə də həqiqətən çox razıyıq, ləzzət edir. Burada elə bir insanlar yaxşı şeyə o sözü o yaxşı sözünü tez-tez işlədirlər. O təəccüblərini gizlətmirlər. Doğrudan da bunların nəsə xoşuna gələndə o qədər bunlar belə emosiyayla onu qarşılayırlar. O qədər onlara ləzzət eləyir. O hisslərini gizlətmirlər. Yəni nəsə bir tez eləyiriksə, onlara təəccüblü gəlirsə, bunlar onu o qədər belə qlobal bir şəkildə bizə çatdırırlar ki, həm də ki, qiymət kimi dəyərləndirməyənə də təəccüblənirəm. Çox böyük fərqdir. Azərbaycanda da düzdür, dəyərə qiymət verirlər, yaxşı sənətə, yaxşı işə qiymət verirlər. Amma bunların dərzi anlayışı, yəni Azərbaycandan çox fərqlidir. Bakıda biraz kontingent məsələsi var da. Məsəl üçün, Əhmətlidə bizim işimiz, Əhmətlidə idi mənimiz yerim. Bir də var ki, şəhər kontingenti üçün dikəsən. Mən onu Əhmətlidə bizə heç bir 100-150 manat ya verərdilər, ya verməzdilər o işə. Ya razılaşardılar, ya yox. Amma burada, məsəl üçün, mən o paltarı 400-500 dollara deyəndə onlar çox sevinirlər. O qiymətə o qədər belə canla başına razılaşırlar. Çox xoşlarına gəlir. Səkkizinci sinifi bitirəndən sonra qərara gəldim ki, 2 nömrə sayılı peşə məktəbi Bakıda, ora qəbul olduğum 2 il, 71-73-cü illəri orada oxudum, bitirdim. Qadın və uşaq yüngül geyimləri bölgəsinə.
2 ildən sonra biz oradan praktikalara bizi yolladılar. Varadaskidə olduq, ateliyelərdə olduq Bakının. Bundan sonra da bu sənətin elə təməlini oradan qurulanan günü bugünə kimi mən az qalır ki 50 ilə çatsın, 71-73-cü illərdən. Mən bu sənəti işlədirəm. Çox həqiqətən sevgi olmasa çətin bu sənəti illərlə işlədəsən, fərqi yoxdur hər bir sənəti. Amerikaya 2003-cü ildən gəlib gedirdim. Oğlum burada olduğuna elə gəlirdim, 2 ay, ay yarım qalırdım, qayıdırdım. Çünki Amerika çox elə məni çəkmir heç vaxt. Maraqlı olmayıb mənim üçün. Amma axırıncı dəfə gəlişimi, nəysə, yenə də heç gələn, Amerikaya gələndə elə bir fikrim də olmayıb ki, gəlim mən burada dərzi açaram, işləyərəm. Elə belə gəzmək fikri ilə gəldim. Ondan sonra nəsə yarandı belə bir fikir ki, burada bir özümüzün... Mən elə bil, burada kiminsə yanında işləyə o fikir yarandı ki, niyə də mən özümü burada elə görməyim, öz yerimi açmayım, öz işimi görməyim. O fikir burada yarandı sonradan. Peşman da deyiləm, çox maraqlıdır. Burada yaxşı keyfiyyətli sənətkara, yəni dərzi kimi sənətkara çox böyük ehtiyac var. Mən yenə deyirəm, bunu işləyə-işləyə, burada yaşaya-yaşaya gördüm. Yaxşı dərziyə ehtiyac var. Əgər burada haradasa yaşayan dərzi sənətkarlar varsa, buyurub gəlib işləyə bilərlər. Biz ikinci dükkanı açmışıq, biz çətinlik çəkirik, çünki təkik özümüzü, amma kömək istəyərdik. Yaxşı dərziyə ehtiyacımız var. İstəyən olsa buyurub gələ bilərlər. Bizdə çox yaxşı şəraitlər var. Yəni imkanlar var, işimiz də var, tələb də var. Həqiqətən Amerikada nə sahədə istəyirsən başlasan iş var. Bakı üçün çox darıxıram, çünki orada mənim canlarım, yarım ürəklərim, nəvələrim, oğlanlarım, gəlinlərim. Yəni, çox istəyərim getməyə, amma burada da oğlum var. İndi qismət olar gedərəm. Və salam! Filadelfiyadaydıq. Burada Rövşənlə, onun anası ilə, Filadelfiyada Azərbaycanlara aid olan dərzi dükkanı ilə və digərlərlə tanış olduq. Bir günə ancaq bunları sığdıra bildik, amma mənə elə gəlir ki, biz yenidən bu mövzulara davam eləməkdən ötürü Filadelfiyaya bir daha üz tutacağıq. Hələlik, bu qədər.